Bir dənə adam dünyadan köçüb, sən aparırsan çiynində, sən təsəvvür elə ki, bunu Allah mənim üçün dünyadan aparıb ki, mən bundan ibrət alım. Bu sənin üçün moizədir. Xəstəxanaya gedirsən xəstə yanına, elə belə getmirəm, yazıq filan, yazıq. Demə Allah şəfa versin, amma öz özünlə ibrət almaq üçün göndərib Allah səni o ünvana. Şadlıq bir cür moizədir, qəm bir cür moizədir. Kəfə bil mauti vaizən. Ölüm sənin üçün moizəyə kifayətdir, moizə eləməyə. Ölüm kifayətdir. Əli əleyhissalam özü şəhadət yatağındadır, dünyadan köçür. Yanındakılara deyir ki, mənim halıma baxın, mənim getməyim sizin üçün moizədir. Əllərimə baxın, əllərim tərpənmir. Gözümü taqətsizlikdən açıb bağlaya bilmirəm. Mənim halım moizədir. Mən həmin əliyəm ki, Xeybər qalasının qapısını əlimlə götürüb atmışdım. İndi əlimi qaldırmağa gücüm çatmır. İndi mənim hakimiyyətim bu yataqdan ibarətdir. Görürsən, öz ölüm halı ilə də nəsihət eləyir, deyir, ayılın, mənə baxın, gözünüzün qabağındayam. Təkcə ağlamaqla yox, mənim halıma baxın.